Allahın dostları, övliyaullah, övsiyaullah günahın böyükçiliyinin fərqində olmayıblar. O zərfiyyəti tutumu az olan insanlar günahı böyükçiyə bölüblər. Məsələn, adətən bir günah eləyir, başqasının günahına görə özünə haqq qazandırır. Məsələn, deyək naməhrəmlə danışır, deyəndə belə, məsələn, şeytanı vəsvəsə, özünün nəfsi ona vadar eləyir ki, bir iş görmürsən ki, yəni arifə bir işarə kifayətdir də. Danışırsan da, başqa bir iş görmürsən ki. Məsələn, yazırsan, yazanda özün bilirsən və özündə dəyişik və təsirlərin hissini özün bilirsən və hiss edirsən, amma tərəfi və özünü allatmaq üçün müəyyən ifadələr işlədirsən ki, Allah şahidim ki, başqa niyyətdə deyiləm, amma kəlmə, ifadə sənin niyyətin tam təzahürüdür. Yəni, sən dildə özün-özü alladırsan və o ifadələrlə özüə təlqin edib və şeytanı vəsvəsə artıq səni günaha daha yaxınlaşdırır. Addım ba addım və müqayisədə düşünürsən ki, mənim yazmağım, məsələn, əl tutmağa nisbətdə yüngül günahdır, balaca günahdır. Əl tutmağın başqa bir iş görməyə, başqa iş görməyin başqa bir işə. Baxın, görün necə addım ba addım biz günahları kiçildərək böyük günahlara doğru yürüyürük. İnnə iblisə razıya minkum bil mühaqqarat. Ağa Rasulullah buyurdu ki, şeytan siz insanları etdiyiniz günahları gözündə kiçiltməklə böyük günahlara sövq etdirir. Elədiyimiz günahları gözümüzdə kiçildir, biz etdiyimiz günahı günah kimi görmürük və onda artıq baxıb görürük ki, okyanın ortasındayıq, çirkabın ortasındayıq, dörd bir yanda sahili görünməyən bir yerdir, nə üzüb çıxacaq qədər gücümüz var və yaxud da ki, elə bir bataqlıqdasan, yəqin ki, bunu hər kəs bilir və bizi izləyənlər də düşünür, bataqlığın bir xüsusiyyəti var, tərpənsən daha çox batarsan, amma yerində qalmış olsan, hardasa xilaskar olmuş olsa, səni qurtaran tapılarsa, o zaman xilas olarsan. Amma bataqlıqdasansa, hərəkət elədikcə bataqlıq səni özünə doğru çəkməkdədir. Bəzən biz xırda günahlar hesab etdiyimiz və yaxud bu günah deyil deyə düşündüklərimiz bizi uçuruma doğru aparır və bir anda ayıldıqda o uçurumdan qurtuluş mümkün olmur. Allah dostları günahın böyük-kiçikliyinin fərqinə varmayıblar. Yəni, onlar kimə qarşı günah etdiyini düşünüblər. Yəni, kiçik də olsa, böyük də olsa, kimin sözün pozurlar? Bəli, Allahın sözün pozurlar. Kiçik və böyük günahlar kimə günah olunur düşündüklərinə görə onlar kiçik günahları da tərk ediblər. Allah buyurur, siz əgər böyük günahlardan özünüzü qorunmuş olsanız, mən kiçik günahları kəffara olaraq qərar verərəm.